İlk olarak mən sizə bunu deyim də, bir çox insan çıxarış edəmək istərdi, amma ki bəzi problemlərlə qarşılaşdı. İndi mən onları həm izah edəcəm sizlərə. Birinci, ən birinci olaraq çıxarışla bağlı məlumat verəcəm. Ondan sonra necə qazanmaq lazımdır, onu göstərəcəm. Deməli, ilk olaraq biz beynimdə proqramımıza girək və göstərək və beynim deyim də, bəzi insanlar girir, oynuyor və yaxud da görev tamamlayır, deyir, burada qazanç yoxdur. Amma belə deyim, siz burada nə qədər olmasa oynamalısınız, vaxt keçirməlisiniz ki, siz buradan pul qazana biləsiniz. Ben en çok da burada siz deyim, dost çağırmalısınız. Yani ki bu tip programlarda dost, tanış, yani ki oyun oynayan, oynamağı sevən ve pul kazanmağı sevən insanlar çağırmalısınız programa. Çünkü bu tür programlarda en çok referansla kazanılır. Mesela burada bir arkadaşın davet et var. Buna vurursunuz WhatsApp vasitəsilə və ya daha fazla seçeneğe basarak bunu kopyalayıp dostlarınıza gönderin. Ve dostlarınız bu programı yüklüyüp oyun oynayarsa size deyim, puan daha çok gelir. Bu şəkildə daha çox qazanmaq olar. Çünki insanlar gəlir bundan oynayır, bir-iki oyun sonra deyir, bu mənlik deyil. Onunla olmaz, yani biraz baş ağırtmalısınız, biraz vaxtınız getməlidir ki, siz nəsə qazana bilərsiniz. Deməli, burada məsəl üçün baxsam, görürsünüz ki, burada 110, 1 dollar deməkdir. Yəni bu hissədə göstərir, məndə də 192 bombar var. Demək olar ki, 2 dollardır. Bunu çıxarış eləmək üçün ne eləmək lazımdır? Gəlin, mən sizə onu izah edeyim. Gəlin buradan aşağıdan. Buradan nakit çek var, sizlere mən birinci onu izah edeyim, sonra sizə başqa əlavələr deyim və yeni ilgilərdən xəbərdar deyilsiniz, onları mən sizə çatdırım. Deməli, sizlə mənlə bərabər eyni şəkildə beləyim də, bu həmin hissiyə gələndən sonra, yəni pul çıxarışı eləmək istəyəndə. Deməli, gəldik bura. Gəlirəm buradan aşağı, aşağı. Yəni burada kredi kartı var bölməsi, basıram bunu. Buradan ölkəni seçirəm. Yenilik nədir, mən onu izah edeyim sizə. Buradan gələk Azərbaycan seçim. Seçimdən sonra gəlirəm burada tutar bölməsinə. Bura diqqət yetirin. Ən az 301. 301 deyirəm. Əslində 304. Yəni ki bu qədər VOM olmalıdır ki hesabınıza siz bunu çıxarış edə bilərsiniz. Nə görə? Çünki işlən maliyyəsi çıxır. Görürsünüz burada. İşlən maliyyəsi çıxır. 125 VOM sizdən çıxır ona görə. Yəni ki ən az 304 VOM olmalıdır ki siz bunu çıxara bilərsiniz. Bir də ki Visa kartı və MasterCard var. Ən rahatı MasterCard-dır. Bunda deyim buradan bilin. Yəni ki, ən yaxşısı MasterCard-dır. Visa kartı yox. Leo Bank'ın qızı kartı ola bilər və ya başqa MasterCard-lar ola bilər. Yəni U kart kimi. Onların çıxarış edib daha yaxşıdır. Və əlavə məlumatları da buraya yazıb devam etdirərək çıxarış eləyə bilərsiniz. Demə, bunları öyrəndik. Yəni bu yeniliklərdən xəbərdar deyildiniz. İndi gəlin əlavə şeylər göstərim. Deməli, mən sizə bunu əvvəl göstərəndə bu proqramı burada məsəl üçün oyunda vaxt keçirərək qazanmaq var idi, amma indi onu dəyişdilər. Məsəl üçün buradan play time-a girsəm, bir daha başlayıb göstərəm. Burada görsün, anında qazanç var. Bir çox insan da izləmir. Sadəcə gəlib sual yazır ki, buradan entəri girib. Amma mən videonun daxilində göstərirəm hər bir şeyi. Yani göstərməsəm, deyirəm ki, bu sualı niyə vermişsən. Deməli, bura gələndən sonra burada play time var. Basıram bunu. Yəni, bura açandan sonra görürsünüz, burada bir çox oyun var burada, görürsünüz. Bu oyunların hər birində, məsəl üçün, bunu deyək ki, i butonuna basıb, baxmaq olur, məsəl üçün, bizə nə istəyir? Deyir, 25 levelə çat, sənə 25 bomb coin-i verirəm. Hər levelə görə bir bomb coin-i işlə göz gəlir. Yəni, bu şəkildə buradan qazanmaq olur. Yəni, bunu oynayın, 25 levelə çatın, sonra kesin buna, sonra kesin buna. Bu oyunlarda yetkədə yenilənir. Və əvvəl də deyim, və Yo Apps-a gəlsəm, yəni mən tamamladığım oyunlara buradan görə bilərik ki, həqiqətən də əvvəl vaxtla idi. Burada görürsünüz, məsələn 2 saat deyir ki, məndə oyunda vaxt keçirməlisən, bunlar daha azdır. Yəni bu şəkildə. Bunun yolunu göstərmişdim sizə, amma onu dəyişdilər yeni qayda olaraq. Yəni artıq bu şəkildədir, yəni oyunda level keçməyinizi istəyir. Amma əvvəl bu qədər deyildi, görürsünüz. Bir dənə oyunda da mən keçirmişdim vaxt, yuxarısı da bildirişi gördünüz. Mənə VOM coin-i verdi. Yəni, əvvəldən oynamışdım. Yəni, bir deyim də, əvvəl ilə idi. İndi dəyişdilər. Çapaşalım sizə. Yəni, iki yolu dəyişdilər. Buradan coin-imizi alaq. Gördüyünüz kimi, coin-imizə gəldi. Sonra bir deyim də, yəni, ən çox dost tanış çağıraraq, sonra buradan oyun oyna deyərək qazanmaq olar. Amma ki, burada biraz, bir deyim də, baş yormalısın. Nəyə görə? Çünki burada rəqabət çox olur. Burada 30 nəfər varsa, 30 nəfərin arasında rəqabət olur.
birinci yer verin ve kim tutsa ikinci yer ona pul verilir one coin olarak. Yani bunu buradan çatdırım. Sonra kazancı yerine gələk. Verin. Bu dağında kazancı tekrardan gireyim. Ve burada verin. Bir gündəyi təklif var. Görev tamamlama. 5 dolar dəyərində one coin verirsə bu işe de görə bilərsiniz. Ama ki bunu da səhv etmirəm. Daha çox çıxış salmışsa. Buradan girsəm daha çox level keçməyiniz istəyir. 100 level qədər. Bunu deməli girsəm görmək var. Görünür kimi 60 gün vaxt verir. 100 level qədər çatmağımızı istəyir. Xasilə yazıb. 100 level çatandan sonra bizə 5 dolar dəyərində one coin verir. Bu şəkildə buradan kazanmak olar. Sonra geri qayıdım mən yenə. Bir də geri qayıdım. Bir növbəti BDM'de bu proqramı göstərəndə sizdən bərabər canlı şəkildə çıxarış edərəm. Ki BDM'de necə çıxarış olur, həm ondan tanış olarsınız. Pulun necə gəldiyini göstərərəm. Bir gün dəyətə sizin dostlarınız burada oynadıqda, burada anında kazanç yerində görürsünüz. Bu artır get-gedə. Yəni UB bölməsində də artır və bu ikisinin puanını və buradakının puanını yəni buradakı oyunu oynayaraq səhər BDM'de saat 12-də girib götürürsünüz. 12-dən sonra 11-12 arası. Biraz gec girsəniz silinə bilir. Burada deyim. Yəni 12-dən müdriş gələn kimi mütləq girib buradan götürmək lazımdır. Yəni bu işə gəlir, buradan götürürük. Bu şəkildə məsəl üçün oyun oynayaraq bilim vaxtınızı biraz sərf edərək buradan pul qazanmaq olar. Amma çalışdığınız qədər bilim də dost tanışınızı çağırın bu oyun proqrama ki onlar həm qazandıqca həm də sizə qazandırsın. Sonra anında kazanç bölmesine gelsem buradan deməli, tüm teklifleri gör var. Burada anketler ve başka görevler var. Bunlara tamamlayıp kazanmak olar. Bunlar bir-bir geri göstermeyelim mən her videomu. Ne görürsün ki girəndə qaranlıq kimi düşür. Səlsün bunu bilmirəm de videomda az az düşürmüyor. Burada yani bir çox var kazanmaya uygun. Bilmirəm məsəlsün videomu bu hissəsi düşür yoxsa yox. Çünkü bir dəfə çəkmişdim. Deyim də. Qaranlıq ekran düşmüşdü. İzləyicilər demişdi məsələn, heç nə görə bilmirik. Ona görə çəkmirdim. Bu montajdan sonra yoxlayaram məsələn. Əgər olsa, gələn səhifə videoda həm də onu daha beydim, ətraflı göstərərəm. Sözünüzlə baxa bilərsiniz girib də maraqlanmaq üçün beydim də məlumat almaq üçün girib həm özünüz də baxa bilərsiniz. Sonra yuxarı sizdə reklamlar var. Bu ikisi 3 ay əvvəl işləyirdi. Amma indi işləmir bu ikisi. Bu turuncu kod olan işləyir. Ona daha artıca 4-5 dəfə basmalısınız ki çıxsın. Belə bir problem var. Əvvəl işləyirdi. Biraz problem yaradı. Sonra boşadakıları da deyik göstərim sizə. Beyninizə sual qalmasın. Məsələn fikrinizə sual qalmasın. Burada görürsünüz bunları görürsünüz kullanılmır. Kullanılmır yazı. Nəyə görür? Çünki ölkəmizdə aktiv deyil. Burada məsələn anket deyilən şeyler var. Onlar bəzən ölkəmizdə aktiv olmaya bilir. Ölkəyə görə dəyişirlər onu. Məsələn, hazırda bunlar aktiv deyil bizim ölkəmizdə. Ona görə də istifadə eləmək olmur. Belə bir problem var. Başqa da məncə bir məsələn çatdırılmalı olan bir şey qalmadı məncə. Yenilikləri sizə çatdırdım. Və belə bir şey də var proqramda. Yazışa bilərsiniz söhbət bölməsində dostlarınızdan. Eyni bədimlə WhatsApp oxşuyur proqram. Yəni dostlarınızı buradan tapa bilərsiniz, şəkil və ya zəng, hamısı da WhatsApp kimi mövcuddur. Və əlavə olaraq burada mağaza bölməsi var, para iadəsi bölməsinə girsəniz, proqram üzərində alış-veriş edəndə cashback kimi paranız, para deyirəm, pulunuz geri qayıdır. Burada görürsünüz yazır faizlərin nə qədər geri qayıtdığını, 33.75% buradan pul geri qayıtdığını göstərir. Sonra buradan alış-veriş edəsəniz, yəni bu şəkildə. Başqa dedim, yararlı yollar da var proqramın eyni şəkildə. Və kontur kimi də istifadə eləmək olar. Buradan arama yap deyərək coininizdən iki məsələ zəng eləyərək kontur kimi də istifadə eləmək olur deyir. Yəni, videomuz bu qədər idi. Ümid edirəm başa düşdünüz və yenilikdən xəbərdar oldunuz. Qazadığım qədər bütün yeniliklər sizə çatdırmağa çalışdım. Ümid edirəm mən başa düşdünüz. Növbəti videolarda, növbəti bu qazanma videolarında görüşmək üzrə. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayaq. Sağ olun, salamat qalın.
Trying to stay strong and fake a smile until I look